Şamaxıda az yaşlı uşaq su qabına düşərək boğulub. Bədbəxt hadisə ötən gün axşam saatlarında rayonun Göylər kəndində qeydə alınıb. Kənd sakini 2016-cı il təvəllüdlü Günay Qasımova həyətdə oynayarkən baş üstə plastik su qabına düşərək boğulub. Onun köməyinə valideynləri gəlib. Günay Qasımova ailəsi tərəfindən dərhal Şamaxı rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Xəstəyə ilkin reanimasyon yardım göstərilib, vəziyyəti stabilləşib. Xəstə ailəsinin istəyi ilə Bakı şəhərinə göndərilib. Cabir Məmmədov, Rəşid Rəsul, Asiman Səlimov, Səstəvi, Şamaxı.